Türkiye'nin Hatay şehrinde 6,4 bal gücündə zəlzələ olub. Bu barədə ölkənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Yeraltı təkanlar yerli vaxtla 20:04-də Dəfnə rayonunda qeydə alınıb. Zəlzələnin yerin 7 kilometr dərinliyində baş verdiyi bildirilib. 6,4 bal gücündə zəlzələdən sonra mərkəzi Samandağda 5,8 bal gücündə daha bir zəlzələ baş verib. Şəhərdə bəzi binaların uçduğu bildirilir.